Məhsulları gündəlik qida rasionunda tez-tez istifadə olunsa da, bu məhsulların keyfiyyəti və tərkibi ilə bağlı suallar artmaqdadır. Deməli, bunlar hamısı keyfiyyətlidir. Bu təmiz qoyun ətindən Bu qoyun kəsilməmişdən qabaq biraz pişiklərlə çox atnaşeniyada olub deyə belə səs gəlir. Bu isə bu sasiska təmiz mal ətindən hazırlanır. Prosto malın atası ilə anası fərqli olub, anası atla kütləşib deyə belə səs verir. Bu sasıskamız isə dəzgaha adam atmışsınız.